Diasporla İş üzrə Dövlət Komitəsi və Azərbaycan Diasporuna Dəstək Fondunun təşkilatçılığı, Heydər Əliyev Fondunun və ölkəmizin Avstriyadakı səfirliyin dəstəyi ilə Viyana şəhərində Gənclər Günü münasibəti ilə Azərbaycan Diaspor gənclərinin görüşü keçirilir. Layihənin məqsədi xaricdə yaşayan və təhsil alan azərbaycanlı gənclərin bir araya toplanması, onların vətənlə bağlılığının daha da gücləndirilməsi, yaşadıkları ölkələrdə Azərbaycan Diasporunun fəallığının artırılması və lobbiçilik fəaliyyətinin gücləndirilməsidir. Eyni zamanda layihə Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə daha dolğun çatdırılmasına, ölkəmizin tarixi, mədəni irsi və adət-ənənələrinin davamlı təbliğinə yönəlib. Layihənin açılış mərasimində Azərbaycanın Avstriyadakı səfiri Qalib İsrafilov, Heydər Əliyev Fondunun nümayəndəsi Fidan Yusipova, Azərbaycan Diasporuna Dəstək Fondunun icraçı direktoru Elşad Əliyev, Azərbaycan Diasporunun fəal üzvləri çıxış ediblər. Sevda Cəfərova, Elgün Niftəli, Nail Babayev, Azərtac, Viyana.